Zəfər günü Zərdavda da ümumi rayon səviyyəsində qeyd edilib. Tədbirdə möhtəşəm qələbə müjdəsini xalqımıza yaşatdığı üçün Müzəffər Ali Başkomandan İlham Əliyevə və rəşadətli Azərbaycan ordusuna dərin minnətdarlıq bildirilib. Qanları ilə tarix yazan Azərbaycan əskərinin şücaətindən geniş söhbət açılıb. Şəhid valideynləri və qazilər daim yüksək dövlət qayğısından məmnunluq duyduqlarını bildiriblər. İncəsənət xadimləri və məktəblilərin ifasında ədəbi bədii proqram, həmçinin gənc rəssamların əl işlərindən ibarət rəsm sərgisi və digər sənət nümunələri nümayiş etdirilib.